küçələrə su səpmişəm, yar gəlində toz olmasın. 2003-cü il oktyabrın 15-də keçiriləcək prezident seçkilərində namizədliyinin irəli sürülməsinə razılıq vermiş Heydər Əliyev səhhətində yaranmış problemlərlə əlaqədar seçkilərdə iştirak etməkdən imtina edib. Uzun müddət ABŞ-ın Cleveland klinikasında müalicə olunan Heydər Əliyev 2003-cü il dekabrın 12-sində dünyasını dəyişib. Məhz həmin gündən dekabrın 12-si xalqımızın ümummilli lideri Ulu Öndər Heydər Əliyevin anım günüdür. Allah rəhmət eləsin. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam.